Cəlləbadın Təzəkənd kəndində evdə oğurluq hadisəsi baş verib. Evdən 16 min manat aparan oğru cinayətin izini itirmək üçün pulun saxlanıldığı hissəyə od vurub. Axşam 19 radələrində qonaq gedən İsayevlər ailəsinə zəng edərək heç kimin olmadığını, evinin yanmaqda olduğunu xəbər verilib. Yanğın yerinə Fövqəladə Hallar Nazirliyinin müvafiq bölməsi gəlib. Güclü külək və yağış altında yanğın lokallaşdırılsa da 130 kvadratlıq evin 50 kvadratlıq iç hissəsi yanıb. Yanğının evin digər yanar konstruksiyalarına keçməməsində kənd sakinləri də fəal iştirak ediblər. Hadisə şahidləri ortalıqda alışıb yanmayan yanar maye izləri də aşkar ediblər. Hansı ki, bu izlərlə yanğın evin digər hissələrinə də keçə bilərmiş. Ev sahibi Kamil İsayevin sözlərinə görə, yanan otaqlarda ev sahibinə məxsus xeyli rəsmi sənədlər və geyim əşyaları da yanaraq sıradan çıxıb. Qeyd edək ki, ev yenicə təmir edilmişdi. Oğurlanan pul ev sahibinin oğluna məxsus imiş və o, müəyyən miqdardan sonra yeni bir ev almağı planlayırmış. Mən bura gələndə yəni içəri girmək mümkün deyildi. Yəni evin içindən zəhərli bir tüstü olduğuna görə heç cür yaxınlaşmaq mümkün deyildi. Bir cəhd elədi evin sənədlərin, ən azından bunların öz dokumentlərin. Bir də ki, mənim bacım evi olduğuna görə mən bilirdim ki, mənim bacım oğlu oradan pul yollayıb bu ev almaq istəyirdi bu uşaq. O pul bu evdədir. Mən bu pulun yerini öyrənmək istədim. Öyrəndim. Dedilər ki, filan yerdə bankadadır, döşəyin altında. Mən cəhd elədim o evə girim ki, o puldan sarı, bir də sənədlərdən sarı. Artıq sənədin bir qismini götürmüşdük. İkinci qismi ancaq pul idi ki, ev yanır ki, artıq bunlar çıxarda bilər. Mən ora daxil olanda artıq həmin pulu qoyulan bankada mən bankanın qapağını tapdım fəqət. Yəni artıq banka özü yox idi. Evin altında həmin qoyulan divanın taxtın altında da ki, yanğın başlamışdı. Evin içində yəni bütün millət burada idi. Hadisə ilə bağlı müvafiq qurumların tədqiqatı davam edir. Yaxın saatlarda baş verən hadisənin yeni təfərrüatlarına dair açıqlama veriləcəyi gözlənilir. Elvin Qudratov, İlqar Mustafayev, Bugün İnformasiya proqramı üçün.